Bu vaxta qədər demək olar ki, 2 gündə normasa verilmir. Sonrası mən yanacaq verilmir. Məcbur qalırsınız xəstədən belə deyək də, özünüzə etiraf edirsiniz pul dilənməyə. Bu məcburiyyət. Biz məcbur qalır. Məcbur xəstə özü görür. Gör mən benzin alıram özü verir. Və adam utanır yerə girir. Buna nə desəm buna? Ki bu yoxdur. Bunu dəfələrlə qaldırsam müdiriyyətdə imkanımız budur. Ha necə imkan yoxdur? Heç xəta bir yanacaq da yoxdur. Biz yanacaq xaricdən alırıq. Başa düşmürlər dərman yoxdur. Dərmanı biz istərləmir. Yanacağı gibi dünyaya biz veririk. Bunu da vermirik. Yoxdur, çatmır. Bu xalq deyirəm, mən sizə xahiş edirəm. Əgər Maliyyə Nazirliyində, nə bilim, hansı bir idarədə, Milli Məclisdə bu xalq deyirəm, nəzarət edən bir proqram var ya yoxdur. Bu onlara deyəndə deyir ki, bu xalq deyirəm, bu qədər yanacaq ayrılır. Necə nə bu qədər yanacaq ayrılır? Hələ deyirlər ki, siz bizə sizə çox yanacaq veririk. Güya keçən il az olub, bu 100 litr artıq veriblər. Sonra biz bu COVID ilə xahiş edirəm. Bu təsəvvür edin, biz bizim şərayı, bu elədiyimiz xidmət. Mən Sumqayıt şəhərində, Bakı şəhərində, təcrüb yardım köməkləri hamısından COVID ilə əlavə ödəniş var. Amma bizə edilmir. Soruşursan bu xalqdan, nə edilmir? Bu xalq mənə cavab verir ki, bunu baş həkim Mahul Fuad həkimdən soruşur. Mən niyə Fuad həkimdən soruşur? Fuad həkimdən soruşursun. Aqa bu ölkə bir ölkədir də. Bu yanı Sumqayıtdır, bu yanında Bakıdır. Burada Abşerondur. Eyni işi biz görürük. Ondan da çox biz görürük. Ondan da çox biz işləyirik, biz söylürük. Amma bizə ödəniş olmaz. Niyə görə? Baş həkim belə istəyir. Müraciətlərimizə nə cavab gəlir rəsmi? Müraciətlərə deyir ki, kimə deyirsən bizlik deyil. Bəs bu Abşeron rayonuna hakimiyyətin başçısı, səhv etmirəmsə, xanım həkimdir həm də. Necə vallahi, yanaşır? Mən, nə deyim, mən şəxsən, mən əgər həkim olsaydım, mən icraat başçısı olsaydım, mənim təcrüb yardım bugün də olsaydım, mən sərgə yapmazdım. Mən əgər 3 briqadayla mən təsəvvür edəmirəm ki, bu bir də rayonacaq xidmət eləsəm. Bu şəraitdə mən söz tapmıram. Valla mən bilmirəm, bu qədər belə laqeyd münasibət, bu qədər də, nə bilim, ehtinasız var mı? 20 ildir çalışırsınız. 20 ildir mən bunu davası edəm, 20 ildir. Təsəvvür edin ki, mən əvvəl bura gələndə adi şiyinlə, adi narkotik yox idi, bunların davasından başladı. İndi bəzi şeylər eləyiblər, amma çox az. İstəyiniz tələbim, tələbim cənab prezidentlər xahiş edirəm, ona çatdırır. Çünki prezident aparatından başqa heç kim, heç nə baxmır. Gələndə hamısı formali cavab verirlər. Əgər prezident aparatı buna müdaxilə eləməzsə, heç bir şey görülməyəcək. Onların çünki, və onların gəlində də Belə bir söz var. Kiməsə şikayət elə. Yəni, heç kimi işindən qorxma elə bilir. Elə bilir ki, hamını özəlləşdiriblər. Get neysə elə. Və hədəliyirlər hamının ki, işləri sizin işdən çıxardacağı, zid tutturacağı. Babalar, niyə görə? Niyə görə? Bir insan sözünü deyir də. Bu insanlar təhqirlə, tənqidi fərqinə bilmirlər. Təhqir başqa şeydir. Bu tənqidir də, yəni nöqsanlar deyirik. Bunu eləməkdənsə, nə var o? İşçini hədəliyirlər. İşçini nə istəyib deyirlər. Əsas işləyən bu 2 Volqadır, bir budur, bu maşındır. Bunlar hamısı strokun gedib, bunlar 11 ilin maşınlar. Maşından xarab olmuşam, gecə saat 3-dən qalmışam. İndi maşını remont aparacam, axşamdan xarab olub qalmışam. Siparişlərə indi bir dənə, 2 dənə vitamız var, onlar getdilər. Başqa vitalarımız var belənsi, onlar getdilər, köhnə maşınlar edirlər. Yəni, bir də ki, bu maşınlardan biri çıxıb. Təzə maşınlardan birini çıxardıblar maşın sındığına görə. Forma bu, son gündə forma verilib. Heç forma da yox. Bəli. Verilir, bəli. Maşınlarımız nasıl? Çətinlik yaradır bizə yollarda, dəfələrlə yollarda xəstə maşında ola-ola xarab olub qalmışam yolda. Bu maşını mən idarə edirəm. Dəfələrlə xarab olub qalmışam yolda, bizdə ki, artımla bağlı problem var. Artımla bağlı, bəli, dediniz ki, prezident sərəncamı var artımla bağlı, amma bu pandemiya dövründə çalışmısınız, maaşlarınızda heç bir artım yoxdur. Maaşlarımızı almışıq, amma o verilən sərəncama olan artımı almamışıq da.
Bir de yanacaqla bağlı. Yanacaq da ki, hala 9 manat yanacaq verirler gün ərzində. Onun artıq sürülərsə, onu biz öz cibimizdən qoyuruq. Bu böyük maşın, yəni 9 manat verilir, bizim maşınlara 8 manat verilir. Ərzində ne kadar yanacaq pul verirdi, onu deyil mi? Verilirdi əvvəli 3 manat, sonra qaldırdılar 4 manat, sonra elədilər 6 manat. İndi eləyiblər 8 manat, 100 kilometr. Nə qədər biz alırdıq, nə qədər biz alırdıq? 100 kilometr eləyiblər. Nə qədər biz alırdıq? Elə bir ki, mən sürürəm gündə 170 kilometr, 150 kilometr. Qalanı cimimizdən qoyuruq. O gün 350 kilometr mən sürmüşəm. Hə, 350 kilometr. 100 kilometrin veriblər, 250 kilometrin bu adam cibindən almalı. 22 manat, 23 manat pul eləyir. Bu şəraitdə bunu özünüz qurlaşdırırsınız. Bəli, bunu götürür iqtidai bir formada, təsəvvür edin. Sonra burada olan alətlər hamısı buna köhnə. Yəni bu maşın özü, təsəvvür edin, Bakıda istifadə olunub, sonra yararsız vəziyyət düşəndən sonra bizə verilib. Və onda olan bütün avazımaqlar bu gündə. Yəni verirlər ki, gəl bizə aparat verilir. Uçakışdan bilinir ki, yararsızdır. Yararsız, sadece istəyirəm bir həkim olaraq sizə. Siz baxın, təsəvvür edin ki, həsrət verir ki, ki, burada defibrillatordur. Yox, bu defibrillatordur. Defibrillatordur ama işlər ölü bir aparatdır. Qoymuşum bura ki, universal kimi. Harmanin olaraq kimi var. Yəni burada təcrüb yardıma lazım olan heç nə yox. Yəni, ekstremal vəziyyətdə xəstə yardım göstərmək üçün əlimizdə heç nə yox. Yəni primitiv şəkildə bir yardım edir. Yəni bu yararsızdır. Tam yararsızdır. Bəs təzə gətirdilər bir həftədir. Bu necə? Bu da yararsızdır ki, yoxsa? Bu təzə gətirən mənim xəbərim yoxdur. Bunlar bu narazılıqla əlaqədar olaraq bir həftədir bunları gətiriblər. İndi deyək gözə pərdə asırlar. Bəli, gözə pərdə asmaq üçün. Əgər vicdanları varsa dərsindən, mən onunla söhbət hazıram. Ümumiyyətlə sizdən xahiş edirəm. Əgər Azərbaycanda bu ölkəni sevən, bu ölkəni hörmət edirəm, bu milləti sevən bir adam varsa, gəlsin də bu televizyon mənə tək-tək çıxsın və səhiyyən vəziyyətində onlar deyir nə yerdə. Heç kim verir nə deyir. Belə olmaz axı. Təsəvvür edin ki, Azərbaycan səhiyyə nə gündədir? Çox asan vəziyyətlərdir. Amma bunu vəziyyətə çarpmaq çox asandır. Təsəvvür edin ki, nə? Baxın, həkim var, xəstəxana var, avadanlıqlar var, səhiyyə yox. Çünki səhiyyənin başında lazım mütəxəssislər işləmir. Lazım adamlar səhiyyə qoyulmur. Kimi istəyirlər qoyurlar, yəni belə. İstizai bir seçim var. Françaz adamıdır, o baş həkim olmalıdır. Françaz tanışıdır, belə şey olar. Yəni heç bir insanın şəxsi bacarığı, savadı, nəzər alınmır. Ona görə səhiyyə üçün bilinir. İndi hamı deyil, şikayətli prezidentlər. Prezident hansı şikayət cavab versin? Məyə bu ölkənin səhiyyə naziri yoxdurmu? Bu ölkənin nazirlər kabineti yoxdurmu? Bu ölkədə icra hakimiyyəti yoxdurmu? Hara baxırlar? Yəni bu qurumlar işləmirlər. İşləmirlər də. Hər şey prezident əməlidir. Prezident o qədər vaxtı var ki, yəni bütün dağın əsfən gəzməlidir. Prosto beləsi deyildir. Bu buydu Abşeronda. Səhiyyə naziri soruşur bir nəfərdən. Dur bilirlər ki, bu buydu ərazidə, qəstəxanı var ya yox. Varsa onun gücü nəyə çatır? Köyünə bir bakçanı qəstəxanı edə bilər. Bak bir dənə mütəxəssis yoxdur orada kişi bilər. Bak nə vaxt xəstəni aparırsınız? Adamın biabırçıdır. Bir xəstə gəlir, sən gəlir, hədir ya, buna apar. Bizdə heç şeylər yox idi. Hamımız belə formada gedirdik xəstənin evinə. Problem vallahi. Bunlar şəhərdən gəliblər. Şəhər kişiləri kömək kimi gəliblər. Hə, onlara verilir. Onlar 3 dəfə alıblar. 4-cüyü alacaqlar. Bu ayın axırı gələn ayın əvvəli üçün 4-cüyü alacaqlar. Ona görə də dillə çəkmə bizi.